Azərbaycanın turizm imkanları Dünya Səyahət Bazarı sərgisində geniş şəkildə təqdim edilir. Azərbaycan Turizm Bürosu yerli turizm tərəfdaşları ilə birlikdə Londonda keçirilən bu beynəlxalq sərgidə iştirak edir və ölkəmizin turizm potensialını dünyaya tanıdır. Milli stenddə Azərbaycanın turizm sənayesini Azərbaycan Hava Yolları, Şahdağ Turizm Mərkəzi və bir sıra digər turizm tərəfdaşları təmsil edir. Milli stendi Azərbaycanın Böyük Britaniya və Şimali İrlandiyadakı səfiri Elin Seymanov da ziyarət edib və sərginin gedişatı ilə tanış olub. Sərgi çərçivəsində ziyarətçilərə Azərbaycanın tarixi, mədəni irsi, milli mətbəxi, dağ xizə mərcəzləri, şərabçılıq, sağlamlıq turizmi, ekoturizm və qış turizmi imkanları barədə ətraflı məlumat verilir. 1980-ci ildən etibarən hər il təşkil olunan Dünya Səyahət Bazarı sərgisi dünya üzrə turizm idarəetmə qurumları və sənaye nümayəndələrini bir araya gətirir.